2014-cü ilin iyulunda Kəlbəcərdə ermənilər tərəfindən qətlə yetirilən Həsən Həsənovun atası Fərman Həsənov vəfat edib. Bu barədə Qafqaz İnfoya ailənin yaxınları bildirib. Qeyd edək ki, Həsən Həsənov 8 il öncə Dilqəm Əskərov və Şahbaz Quliyevlə birlikdə Kəlbəcərə yaxınlarının məzarını ziyarət etmək üçün gedərkən girov götürülüb. Həsən Həsənov girov götürüldükdən bir neçə gün sonra ermənilər tərəfindən vəhşicəsinə öldürülüb. Mərhumun nəşi 2 oktyabr 2014-cü il tarixdə düşmən tərəfdən alınıb. Dilqəm Əskərov və Şahbaz Quliyev isə vətən müharibəsindən sonra erməni əsirliyindən azad edilib.